Son illərdə ölkəmizdə 600-dən çox yeni tibb müəssisəsi tikilib və ya əsaslı təmir olunub. Tezliklə Qazaxda da yeni və müasir standartlara uyğun xəstəxana istifadəyə veriləcək, hazırda tikinti işləri davam etdirilir. Xəstəxanamız yararsız haldaydı. Bugünkü tələbata tam cavab vermirdi. Ona görə də vətəndaşlarımız qonşu rayonlara, mərkəzi Bakı şəhərinə üz tuturdu, orada müalicə keçirdi. Amma son dövrlərdə Qazax şəhərində inşa olunan, müasir tələblərə cavab verən xəstəxana hesab edirəm ki, bütün rayon sakinlərinin ürəyincədir. Qazax rayon mərkəzi xəstəxanasının istifadəyə verilməsində çox qalmayıb. 145 çarpaylı xəstəxana 2,6 hektar ərazidə inşa olunur. 10 korpusdan ibarətdir. Xəstəxananın 5 korpusu ötən il inşa olunub. Bu il isə qalan 5 korpusun tikintisi davam etdirilir. Bu korpuslara əməliyyat korpusu, dializ korpusu, sanepidemstansiya mərkəzi, yoluxucu xəstəliklər və s. daxildir. Köməkçi binaları tam hazır vəziyyətdədir. Bunlara elektrik yarımistansiya binaları, su hovuzları, nasos stansiyası, qazanxana binaları daxildir. Korpusların dam örtükləri vurulub, xarici və daxili ara kəsmələr başa çatdırılıb, pəncərələr quraşdırılıb. Elektrik və havalandırma işləri başa çatmaq üzrədir. Binanın ətrafına hasar çəkilib və işıqlandırma sistemi ilə tam təchiz olunub. Nəzarət buraxılış məntəqəsi də tam hazırdır. Transformator stansiyası üçün bina tikilir. Qazanxananın tikintisi başa çatdırılandan sonra 400 kub metrli 2 su hovuzu və nasos stansiyası da inşa edilib. Qazax rayon mərkəzi xəstəxanasının tikintisi başa çatdıqdan sonra müasir tibb avadanlığı ilə təchiz ediləcək. Bu isə əhaliyə göstərilən tibbi xidməti müasir standartlar səviyyəsində qurmağa imkan verəcək. Bizim işlədiyimiz xəstəxana şəraiti çox adamların bildiyi kimi şəraitsiz idi. Bizim yarımçıqda olan uşaqlarımız, ağır asfiksiyalda olan uşaqlarımız müalicə üçün əziyyət çəkirdik. Biz də xəstələrimiz də. Məcbur olub başqa bölgələrə üst tuturduq, onları oraya çatdırmağa çalışırdıq. Ancaq çox qürur hissi keçirdirik ki, belə bir gözəl səviyyəli xəstəxanada, belə bir şəraitli xəstəxanada, yüksək səviyyəli avadanlıqlarla təchiz olunmuş bir xəstəxanada biz işləyəcəyik. Əvvəllər biz hər hansı bir müayinə üçün qonşu Gürcüstana, digər Bakı şəhərinə, Gəncə şəhərinə gedirdiksə, artıq bizim rayon sakinləri öz müayinələrini Qazax şəhərində rahatlıqla təcrübəli həkimlərə göstərə biləcəklər. Qazax rayon mərkəzi xəstəxanası bu il əhalinin istifadəsinə veriləcək. Al Məmməd Nəbiyev, Natəvan Babayeva, xəbərlər.